Salam, hörmətli izləyicilərimiz. Bugün biz sizinlə reflüks xəstəliyi haqqında danışacağıq. Reflüks xəstəliyi arasında mədə qızdırması, turşuluq, bu kimi xəstəliklər adı ilə keçərlidir. Reflüks xəstəliyinin mahiyyəti mədənin turş möhtəviyyatının qida borusuna doğru, yəni əks istiqamətdə qalxmasına deyilir. Bu xəstələrdə hansı şikayətlərlə təzahür eləyir? Çox zaman xəstələr, doktor, yemək yeyəndən sonra sanki ağzıma turş su gəlir, xüsusən bu yemək yeyib uzanan zaman və yaxud aşağı əyilən zaman tez-tez qızdırmalar olur, ağzımda turşuluq hiss edirəm və yaxud döş sümüyün arxasında yanıq hiss olur, yandırma kimi əlamətlər olur. Bu kimi şikayətlərlə bizə müraciət edirlər. Reflüks xəstəliyinin mahiyyətini anlamaq üçün bir qısa anatomiyanı bilməyimiz çox zəruridir. Normalda yemək ağızdan qida borusuna və oradan mədəyə düşür. Mədə ilə qida borusunun arasında bir əzəllərdən ibarət sfinkter dedi, yalançı sfinkter dediyimiz bir aparat var ki, bu normalda qidanı yalnız bir istiqamətdə qida borusuna mədəyə doğru axınını təmin edir. Bəzi xəstələrdə bu sfinkterin, bu qapayıcı aparatın zəifliyi nəticəsində mədə möhtəviyyatının, istər qida kütləsi, istər turş möhtəviyyatının qida borusuna doğru qayıtması müşahidə olunur ki, proses baş verdiyi üçün də əvvəldə sadaladığımız şikayətlər mövcud olur. Normalda qida borusunun daxili seyhli qişası qələvi mühit olduğu üçün mədədən qalxan turş möhtəviyyat çox aqressiv bir möhtəviyyat hesab olunur və ilk dönəmdə orada qızartı, iltihab və daha bu proseslər illərcə, aylarca davam elədikcə bu iltihab sonradan qida borusunun yaralanmalarına, yaralara və çapıq daralmalarına əmələ gətirir ki, bunlar da müvafiq şikayətlər təzahür edir. Yəni xəstədə döş sümüyünün arxasında yanıq hissi varsa, artıq bu xəstədə qida borusunda bir xoralaşma getdiyinin əlaməti ola bilər. Gələcəkdə daralmalar olan xəstələrdə udqunma zamanı problemlərin yaranması, yeyilən qidanın əksinə qusma ilə xaricə çıxması kimi əlamətlər ola bilər. Reflüks xəstəliyinin xəstə üçün ən ciddi ağırlaşması barret qida borusu dediyimiz xərçəngönün bir vəziyyətinin yaranmasıdır. Yəni qida borusunun sehri qişası daim turş mühitlə qıcıqlandığı üçün bir müddətdən sonra xərçəngönün bir vəziyyətə çevrilə bilir ki, bu da qida borusu xərçənginin əmələ gəlməsinə səbəb ola bilər.